Tədbir dövlət himnimizin səsləndirilməsi ilə başladı. Daha sonra çıxış edən 23 nömrəli tam orta məktəbin direktoru Fikrət Qasımov çıxış edərək bütün qonaqları salamladı və bu cür tədbirlərin keçirilməsinin təşəbbüskarı, İdrak Liseyinin təsisçisi Profesor Mönsüm Alışova təşəkkürünü bildirdi. Daha sonra tədbirin aparıcısı Orxan Cabbarlı qeyd etdi ki, müasir dövrdə təhsilin yeniləşməsi, ümumi təhsil sistemində yaddaş məktəbindən təfəkkür məktəbinə keçid günümüzün ən vacib tələblərindən biridir. Hazırda ölkəmizdə fəaliyyət göstərən təhsil müəssisələri tədrisin yüksək səviyyədə təşkilinə nail olmaq üçün yeni təlim texnologiyalarından və resurslarından istifadə sahəsində ən öndə olan təhsil müəssisələrdən biri də İdrak Liseyidir. 2008-ci ildə Sumqayıtda, 2015-ci ildən isə Bakıda fəaliyyət göstərən və yarandığı ilk gündən daim yeniliklərlə və müasirliyə doğru inamlı addımlayaraq yüksək nailiyyətlər əldə edən İdrak Liseyinin daha bir yeniliyi media dərs layihəsidir. Daha sonra İdrak Liseyinin təsisçisi, pedaqoji elmlər doktoru Profesor Mönsüm Alışov çıxış edərək media dərs haqqında tədbir iştirakçılarına məlumat verdi. O bildirdi ki, İdrak Liseyində İKT vasitəsilə hazırlanmış bütün dərslər ağıllı lövhələrdə yazılır və liseyin yaddaş bazasında saxlanılır. Hər bir şagird onlara verilmiş xüsusi kodlarla evdə internet vasitəsilə liseyin bazasına daxil olur və istədiyi fəndən müəllimlər tərəfindən keçirilən dərslərin izahına təkrar baxmaq və dinləmək imkanı əldə edir. Qeyd olundu ki, İdrak media dərslərindən digər dövlət təhsil müəssisələrinin şagirdlərinin də istifadə etməsinə məmnuniyyətlə yardım ediləcək. Sonra İdrak Liseyinin müəllimləri müxtəlif beynəlxalq tədris proqramlarına istifadə etməklə dərs nümunələri təqdim etdilər. Resistor to the left, but I can increase the flow of the electric charge and the decrease. In this case, which is on, onurğa sütununu təşkil edən pəqərələr 5 şəkildə bölünür. Boyun pəqərələri, göğüs pəqərələri, bel fəqərələri, oma və düzlük fəqərələri. В ротовой полости начинается механическая и химическая переработка пищи. Механическая переработка происходит благодаря языку и зубам. Şagirdlərin bu dərslərdən istifadə etmələrini əks etdirən video çarxlar nümayiş etdirildi. Mən evə gedən kimi tez açıb dərslərimi izləyirəm. Bu mənim çox xoşuma gəlir. Məncə bundan bütün uşaqlar yararlanmalıdır. Mən məktəbdən evə gəlmişəm və dərslərimi təkrarlamağa ehtiyacım var. Və mən İdrakin saytına girib biologiya dərsimi təkrarlamaq üçün mövzunu seçirəm. Və beləliklə təkrarlayıram. Uşaqlar, bugünkü mövzumuz bir hüceyrəli və çox hüceyrəli orqanizmlərdir. Hansı orqanizmlərə bir hüceyrəli orqanizmdir? Mənim fikrimcə, uşaqlar dərslərini mütləq təkrarlamalıdırlar. Elə ona görə də bu proqramdan istifadə hər bir şagird üçün çox önəmlidir. Tədbirin bədii hissəsində şagirdlərin ifasında şeir və musiqi nömrələri təqdim edildi. Şəmistan Fikrətli, Mahir Ağazadə, Dünya TV.